Hər vaxtınız xeyir. Sizinlə mənəm Emin Musavi. Asan həyat verilişinə baxırsınız. Bizi yaşadanları yaşatmaq üçün elə Yaşat Fondu ilə bağlı daim sizə məlumatlarımızı çatdırırıq. Ənənə davam edir. Bugün Yaşat Marafonu haqqında danışacağıq. Odur ki, həm söhbətlərimizi salamlamaq istəyirəm. Elvin müəllim, xoş gördük. Ekrem müəllim, xoş gördük sizi. Hoş gördük. Əsas ideya və məqsəd nədən ibarətdir? Əsas ideya ondan ibarətdir ki, biz 25-i mayda keçirəcəyimiz Yaşat Marafonuna dünya azərbaycanlılarını cəlb etmək və bizi yaşadanları yaşatmağa dəstək vermək. Burada bizim iki məqsədimiz var. Həm Yaşat Fondunu bir daha tanıtmaq, ola bilər ki, bizim xaricdə yaşayan bəzi soydaşlarımız fond haqqında daha az məlumata malikdirlər və eyni zamanda fondun fəaliyyətini daha genişləndirmək üçün, daha çox kütlələrə, daha çox insanlara çatdırmaq üçün fəaliyyətini bir daha nümayiş elətdirmək. Ona görə də biz bu yola bərabər çıxdıq və 25-də Azərbaycan televiziyasında biz bu marafonun son yekun mərhələsini təqdim edəcəyik və bizim dünyada yaşayan soydaşlarımızdan, həmvətənlərimizdən xahiş edəcəyik ki, bu işə bir daha dəstək olsunlar, bu xeyriyyə marafonunda aktiv iştirak eləsinlər, bizim üçün öz canlarını fəda etmiş insanlara bir daha dəstək olsunlar. Elə indi verilişə baxanlar Yaşat fondunun saytına daxil olmaqla müxtəlif yollarla iyanə edə bilərlər. İstərdim mövzunu davam etdirəsiniz və təbii ki, marafon haqqında da danışaq sizlə. Yaşat fondunun saytı yaşat.gov.az saytında bütün iyanə vasitələri orada göstərilib. Orada bank rekvizitləri var, onlayn qaydada iyanə etməyin qaydaları orada göstərilib. Eyni zamanda 81 onun qısa nömrəsində bütün mobil operatorlardan hansı qaydada, hansı müvafiq rəqəmləri yazmaqla iyanə etmək olar. Hamısı saytda çox rahat bir şəkildə göstərilib və bizim vətəndaşlarımız ödəmə terminalları vasitəsilə, bank köçürmə yolları ilə qələbəni bizə yaşadanlara öz dəstəyini edə bilərlər. Yaşat marafonunda məqsəd ondan ibarətdir ki, qələbəni bizə yaşadanları bizim zəfər tariximizi, qələbə tariximizi öz qanları ilə, öz canları ilə yazan insanlar ki var, onların bir qismi şəhid olublar, bir qismi qazidirlər, əlidirlər, hətta onların içində hər iki gözünü itirən və dünyada heç bir zaman dünya ışığını görməyəcək hər iki ayaqlarını, əlləri itirən bizim qazilərimiz var. O insanlara dəstək olmaq üçün bütün dünya azərbaycanlılarını bu marafon müddətində və bundan sonra da o insanların yanında olmağa, sıx birləşməyə səsləyirəm və marafonun nəticəsi may ayının 25-də bütün ictimaiyyətə elan olunacaq. Əşrəm müəllim, indi bizə xarici ölkələrdə baxan həm yerlərimiz, ümumiyyətlə Azərbaycanı sevən, Azərbaycanı özünə dost bilən müxtəlif millətlərin nümayəndələri indi fürsətdir ki, elə dediyimiz kimi dərhal, yəni marafonu hətta gözləmədən iyanə etsinlər. Amma xaricdə indi bizə baxan azərbaycanlılarımıza və azərbaycanlılarımızın dostlarına, başqa millətlərdə indi vaxt elə bizim ölkədə yaşayıb köçüblər ayrı-ayrı ölkələrə. Sizin konkret müraciətiniz nə olacaq? Düz buyurdunuz ki, 44 günlük müharibə dövründə bizim Azərbaycanda yaşayan vətəndaşlarımızla bərabər xaricdə yaşayan soydaşlarımız da eyni aktivlik nümayiş elətdirirlər. Və bugün də biz istəyirik ki, biz o prosesi davam elətdiririk. Soydaşlarımız vasitəsilə təbliğatımızın, bu marafonun o xarici dostlarımıza da çatdırılmasını xaric edirik ki, hər kəs, hər bir soydaşımız öz yaşadıqları ölkədə, ölkəmizdə dost olan insanlar arasında da bu təbliğatı aparsınlar, bu marafonun mahiyyətini onlara çatdırsınlar. Yəni, bir günlük, bir marafonla kifayətlənməməlidir. Bu, davamlı bir proses olmalıdır. Təşəkkür edirəm. Sizin hansı müraciətiniz olacaq ilk növbədə indi bizə baxan tamaşaçılarımıza, həm Azərbaycanda, həm Azərbaycandan kənarda yaşayanlarımıza? Bizim himnimizdə belə bir söz var. Hüququndan keçən əskər. Amma bizim konstitusiyamızda, ana qanunumuzda isə hər bir Azərbaycan vətəndaşına kifayətlər hüquqlar verilib. O hüquqların içində bir ali hüquq var. Yaşamaq hüququ. Bizim himnimizdə deyilən hüququndan keçən əskər məhz yaşamaq hüququndan keçən əskərdir. O insanlar öz yaşayışından, öz həyatlarından, öz canlarından keçdilər bizlər üçün. Və 30 ilə yaxın qalan bir problemi ən qısa bir müddətdə Ali Başkomandanın bir əmri ilə ən qısa bir müddətdə həll etdilər, 44 gün müddətində. Yəni biz
öz kazancımızın kiçik bir hissəsindən keçməklə böyük bir işler görə bilirik. Böyük bir işlere imza ata bilirik. O ailələrə də dəstək olaraq. Mən bütün həmvətənlərimizi, dünyanın istənilən nöqtəsində yaşayan soydaşlarımızı, qazilərimizə, şəhidlərimizin ailələrinə dəstək olmağa səsləyirəm. Əkrəm əlim, biz bəzən düşünürük ki, bəs mənim tutaq ki, kiçik bir məbləğdən ora əgər mən iyanə edirəmsə, bundan kimə nə olacaq ki? Əslində amma belə deyil. Burada heç kim düşünməməlidir ki, mənim hər hansı bir kiçik məbləğim böyük bir problemi həll eləməz. Bizim atalar bir misalı var, dama-dama görürlər. Fərqi yoxdur, pensiyacı olsun, gənc olsun, hər bir insan bu prosesdə iştirak eləyib vətənlə bağlı hisslərini ortaya qoymalıdır. Və ona görə də düşünürük ki, xalqımız bir olarsa, birlikdə kiçik yardımlar da edərsə, bu birlikdə böyük bir yardıma çevriləcək və çox insanın problemini həll edəcək. Təşəkkür edirəm, çox sağ olun. Mən eyni zamanda əlavə olaraq deyim ki, Yaşatın saytı haqqında da danışdıq və orada şəffaf şəkildə göstərilir bu an, bu dəqiqə nə qədər vəsait ümumilikdə ilk gündən bugünə qədər köçürülüb, nə qədər vəsait istifadə olunub və hələ nə qədər vəsait var ki, orada gələcəkdə faydalı işlərə istifadə olunsun. Və eyni zamanda xərclənən vəsait hansı istiqamət üzrə, hansı şəhidimizin, hansı ailə üzvünə nə qədər ayın tarixinə qədər və təsdiq edici sənədlərə qədər bütün hesabat mövcuddur. Hamısı var orada. Yəni asan dildə hər şey təqdim olunur, hər şey görünür. Təşkil olunub və şəffaflıq ən yüksək şəkildə təmin edilib. Və sonda bir daha tarix haqqında. 25 may 21:00-da Azərbaycan televiziyasında. Saat 21-də Azərbaycan televiziyasında Azərbaycan diasporuna dəstək fondunun təşkilatçılığı ilə Yaşat marafonunda bütün dünya azərbaycanlıları yaşatmaq üçün birlikdə olacaq. Qələbəni bizə yaşadanları gəlin birlikdə yaşadaq. Asan həyat verilişi davam edir. Biz Elektron Hökuməti İnkişaf Mərkəzindəyik. Buradan tez-tez reportajlar hazırlayıb Asan həyat verilişinə təqdim edirik. Bugün Sultan müəllimdən çox aktual mövzuya toxunacağıq. Salamlayıram sizi. Salam, hoş gəlmişsiniz. Təşəkkür. Təklif edirəm ki, elə çox kreativ və qəşəng otaqda əyləşib söhbətimizi davam etdirək. Məmnuniyyətlə. Təşəkkür. Son günlər ərzində regional rəqəmsal hökumət haqqında mediada elə əminəm ki, tamaşaçılarımız da kifayət qədər məlumata rast gəlirlər. Mən istərdim ki, qısa olaraq bu haqda siz məlumat verəsiniz və bu bizim vətəndaşlarımıza regionlarda nə verəcək? Əlbəttə, böyük məmnuniyyətlə. Mövzuya keçməmişdən öncə istərdim bir qədər bir geniş açıqlama verim. Ümumiyyətlə, Elektron Hökumətin İnkişafı Mərkəzi olaraq bizim yaratdığımız rəqəmsal alətlər, məhsullar, xidmətlər başlıca olaraq 3 segmentin öz ehtiyaclarını qarşılamasına hesablanır. Hansı segmentlərdir? Dövlət qurumları, bizneslər və vətəndaşlar. Biz onlar üçün də bu elektron xidmətlərin, alətlərin, əl çatanlığının təmin olunması, onların bu alətlərdən istifadə etməli öz həyatlarına səmərə qatmasına çalışırıq və bu çərçivədə istər MyGov elektron hökumət portalı olsun, istər egov.az elektron hökumət portalı olsun, onların hər birinə region əhalisində çıxışı var, onların da bu portallardan faydalanmaq imkanları var. Lakin bu dəfəki layihəmiz region əhalisinin sırf yerli icra hakimiyyətləri orqanlarının təqdim etdiyi xidmətlərin rəqəmsallaşmasını özündə ehtiva eləyir. Bilirsiniz ki, regionlarımızda vahid məkandan dövlət xidmətlərini əldə etmək ənənəsi asan xidmət mərkəzlərinin regionlarda yaradılması ilə ənənə buradan yarandı.
Bəli, bu fiziki məkanda vahid nöqtədən xidmətlərin yaranmasından söhbət gedir. 20-yə yaxın artıq. Asan xidmət mərkəzləri var. Həm bura paytaxt, Bakı aiddir, Sumqayıt və regionlar. Həmçinin regionlar, bəli. Bu dəfəki layihəmizdə isə həm yerli icra hakimiyyəti orqanlarının təqdim etdiyi xidmətlərə asan standartlarının gətirilməsi, konsepsiyasının yaradılması daxildir. Həmçinin bu xidmətlərin rəqəmsal mühitdə təklif olunması daxildir ki, yəni vahid bir elektron xidmət portalı yaradılacaq ki, region əhalisi, konkret olaraq Gəncə, Masallı və Quba əhalisi ilkin olaraq pilot layihə çərçivəsində seçilmişdir. Onlar asan bir şəkildə bu portala daxil ola və bu xidmətlərdən faydalana biləcək. Orta hesabla 40-a yaxın xidmət göstərilir icra hakimiyyəti tərəfindən. Bəli. Bunların əksəriyyəti ya da hamısı elektronlaşacaq, belə demək olar? Bəli, bilirsiniz, fiziki məkanda təqdim olunan xidmətlərin elektronlaşdırılması üçün ilk növbədə onun sadələşdirilməsi və təhlillər aparılaraq elektronlaşdırmaq mümkündürmü, yoxsa yox, onun qərarının verilməsi lazımdır ki, hal-hazırda da bizim tərəfimizdən bu təhlillər prosesi artıq yekunlaşıb və biz bu 40-a yaxın, bayaq qeyd etdiyiniz kimi, təqdim olunan xidmətlərin hansılarının rəqəmsal qaydada bu portal üzərindən deməli, əhalinin ixtiyarına veriləcəyini müəyyən etmişik və hal-hazırda texniki tapşırıqların yaradılması mərhələsindəyik ki, 2021-ci ilin artıq sonlarında bu portalın ilkin versiyası əhalinin istifadəsinə veriləcək. Bu ilin sonunda portal istifadəyə veriləcək. Bəli, və məqsəd, asan dildə desək, budur. Vətəndaşlarımız birbaşa icra hakimiyyəti orqanlarına müraciət etməsinlər fiziki olaraq, bu xidmətləri onlayn alsınlar, yəni vaxt itkisi olmasın, hər şey maksimum şəffaf olsun, məqsəd də elə budur, düzdürmü? Başqa hansı amilləri qeyd eləmək olar çox qısa? Tamamilə doğru qeyd edirsiniz. Elektron xidmətlərin göstərilməsi əhalinin, yəni vətəndaşlar üçün də bir çox üstünlüklər yaradır. Başlıca üstünlük ondan ibarətdir ki, olduğun məkanı tərk etmədən, zaman və resurs sərf etmədən, belə desək, bir kliklə istər öz kompüterindən, istər mobil telefondan bu xidmətlərə müraciət edə və xidməti əldə etmək imkanı malik olacaqlar vətəndaşlar ki, bu da bir növ onların məmnuniyyətlərinin artırılmasına və bayaq da mən qeyd etdiyim kimi öz gündəlik həyatlarına səmərənin qatılmasına, səmərənin artırılmasına xidmət edəcək. Siz bu portalı, bu platformanı yaradırsınız. Bəs idarə olunması necə həyata keçiriləcək? Bəli, bu portalın idarə olunması yerli icra hakimiyyəti orqanlarının aidiyyəti əməkdaşları tərəfindən həyata keçiriləcəkdir və həmçinin onlar üçün də bir sıra səmərələr deməli, yaradacaqdır. Vahid məkandan vətəndaş xidmətə müraciət etdiyi halda arxada yenə bu xidməti qəbul edən, təhlil edən, emal edən və xidməti göstərən yenə yerli icra hakimiyyəti orqanları olacaqdır. Onlar üçün də bunun əsas belə deyək, üstün cəhəti bundan ibarət olacaq ki, sistemli şəkildə deməli, müraciətləri qəbul etmək imkanları olacaq, sonra müxtəlif təhlillər aparmaq imkanları olacaq, vətəndaşlara xidmətdən razılıq səviyyəsini ölçmək üçün sorğular göndərmək imkanına malik olacaqlar ki, bu da vətəndaşlar qədər onların da işlərinə, səmərənin artmasına səbəb olacaqdır. Və istərdim ki, vərdişlərlə bağlı danışaq. Çünki bir qədər yaşlı insanlar üçün bu heç də asan prosedur olmayacaq da. Portala daxil olmaq, dərhal hər şeyi bilmək və elektron qaydada müraciət etmək. Bununla bağlı nələr etmək istəyirsiniz? Çox önəmli mövzuya toxundunuz, Emin müəllim. Ümumiyyətlə, bilirsiniz ki, elektron hökumətin inkişafını ölçən BMT-nin indeksi var. Elektron hökumətin inkişaf indeksi, hansı ki, 2 ildən bir dərc olunur. Orada da ən çox BMT-yə üzv olan ölkələrə tövsiyə olunan məqamlardan biri məhz bu rəqəmsal uçurumun aradan qaldırılması üçün maksimum səylərin göstərilməsi ilə bağlıdır. Rəqəmsal uçurum deyəndə ümumiyyətlə nə nəzərdə tutulur? Burada başlıca olaraq şəhər və region əhalisinin arasında rəqəmsal savadlılıq səviyyəsinin qeyri-bərabər olmasından söhbət gedir. Və bu qeyri-bərabərliyi aradan qaldırmaq üçün maksimum səylərin göstərilməsi tövsiyə olunur BMT-yə üzv ölkələrə, bayaq da qeyd etdiyim kimi. Eyni zamanda qeyd etməliyəm ki, bu mövzu Azərbaycan üçün də aktualdır və siz çox doğru olaraq qeyd etdiniz ki, burada son istifadəçilərin, yəni region vətəndaşlarının bu portaldan, rəqəmsal xidmətlərdən istifadə etmək bacarıqlarını formalaşdırmaq üçün onların məlumatlandırılması, təlimlərin keçirilməsi, bu bacarıqların formalaşdırılması və inkişaf elətdirilməsi bizim üçün
çox əhəmiyyətli və vacib bir mövzudur. Hətta mən belə deyərdim ki, bu elektron alətləri formalaşdırmaq nə dərəcədə məsuliyyətlidirsə, onun təşviq etmək, onun istifadəsi ilə bağlı vərdişləri formalaşdırmaq da bir o qədər məsuliyyətli bir məsələdir. Və bu deməli, layihə çərçivəsində də biz portalın artıq ilkin versiyası istifadəyə verildikdən sonra adını çəkdiyim 3 regionda kompleks təbliğat, təşviqat və təlim proqramlarının həyata keçirilməsini nəzərdə tuturuq. Eyni zamanda növbəti günlərdə biz əhalinin portalın ilkin dizaynı ilə bağlı, ilkin versiyası ilə bağlı təkliflərini, rəylərini, münasibətlərini əldə etmək üçün onlara müxtəlif kommunikasiya vasitələrindən, müxtəlif kommunikasiya kanallarından istifadə etməklə ilkin versiyanı bir nümayiş etdirmək istəyirik ki, onlardan gəlmiş fikir və rəylər əsasında biz bu portalı daha da təkmilləşdirək və maksimum dərəcədə istifadəçilərin istəklərinə uyğun bir forma almasına nail ola bilir. Çox sağ olun. Prioritet məsələlərdən birinə toxunduq. Çox önəmli və vacib mövzudur ölkəmiz üçün, regionlar üçün və regionların inkişafı üçün. Biz isə davam edirik. Asan həyat davam edir. Verilişlərimizdə tez-tez ABAD-la bağlı da məlumat veririk sizə. ABAD ailə biznesinə asan dəstək deməkdir. Biz bugün xalçaçılıq haqqında danışacağıq. Əsas istiqamətlərdən biridir və Esmira Rəhimli ilə görüşürük. Esmira xanım, xoş gördük sizi. Xoş gördük. Mən qısa təqdimat verim. Esmira xanım Azərbaycan xalçaçıları üçün dizayn hazırlayır. Bəli. 5 ildir ki ABAD-da çalışır və Rəssamlar İttifaqının üzvüdür, düzdür mü? Bildiyimə görə artıq 5 ildir ki, elə siz burada işləyəndən bəri, may ayın 5-i, Prezident İlham Əliyevin sərəncamına əsasən xalçaçı günü kimi qeyd olunur. Odur ki, elə çəkilişlər də mayda aparılır. Mən sizi və həmkarlarınızı ürəkdən təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Xalçaçılıq ümumiyyətlə nə deməkdir? Ənənə, tarix, mədəniyyət, bizim kimliyimiz. Siz bu sənəti seçəndə hansı amillərə diqqət yetirdiniz? Təbii ki, bizim hər birimizin qanımıza hopub. Çünki uşaq vaxtından gözümüzü açanda gördüyümüz xalça olub. Məsələn, mən o qədər evdəki köhnə xalçalara o qədər diqqət yetirirdim. Yaşım az olsa da onların qollarını aralayıb baxırdım düyünlərindən. Mənim artıq hopmuşdu beynimə. Sonra təsadüfən elə oldu ki, xalçaçılıqla daha yaxından tanış oldum. Xalça sexində bir ilə yaxın işlədim. Neçə yaşınızdır? 16 yaşım var idi. Orada təcrübə keçirdiniz? Təcrübə keçirdim. Çünki o sovet vaxtı işlədiyin haqqında bir sənəd gətirməliydin ki, imtihan verəsən ailə məktəblərə. Ona görə mənə öyrədən ustam da, demək olar ki, Azərbaycan xalçaçılarının ən gözəl, ən güclü ustası idi Fizzi xanım. Mən elə fikir vermişdim, çünki başqalarının işindən onun işi çox seçilirdi və çox diqqətli öyrədirdi, çox tələbkar idi. Ona görə mən bu xalçanın texnologiyasını dərindən öyrəndim. Texnologiyanın öyrənməsi də rəssamı üçün, xalçanın rəssamı üçün çox önəmli bir şeydir. Çünki elə bilin ki, bir var şifahi xalq ədəbiyyatı, bir də var yazılı ədəbiyyat, bir əlifbanı bilən bir adamın yazdığı bir başqadır. Şifahi danışmaq o bir başqadır. Ona görə texnologiyanı bilib onun rəssamlığını eləmək daha dərin bilgi verir insana. Bunun rəssamı sizsiniz? Bu xalça, bəli, mənim işimdir. Əvvəlcə onu bir rəsm kimi çəkmişdim. Sonra mənim məsləhət gördülər ki, bəlkə bunu xalçaya çevirəsən. Ona görə onu xalçaya çevirdim. Daha çox eskizlərim var, amma mənim yaradıcı düşüncələrim çoxdur. Amma zaman ona imkan vermir ki, onların hamısını icra edeyim. Qədim xalçalar və müasir xalçalar. Qədim xalçalar haqqında indi kifayət qədər biz eşidirik, kimsə evində görüb və deyilir ki, misal üçün hələ bu ulu babamızdan bizə gəlib çatıb və onların ən böyük dəyəri nə ilə bağlıdır? Xalçanı dəyərli eləyən onun
çox qədim zamanlara dayanmasıdır. Bu bizim bugün gördüyümüz bu geometrik naxış elementləri var. Onlar o qədər qədim zamanlara gedir dayanır ki, onu araşdırmaq biraz çox çətin olur. Çünki o vaxt rəssamlar ilkin olaraq evi isitmək üçün o primitiv mağaraları filan dərilərdən istifadə ediblər. Sonra mümkün olduqca bunu həsirdən, qamışdan örüblər. Sonrası iplik düzəldən də başlayanda primitiv kətan parçaları toxuyublar və eyni zamanda ev üçün o parçalardan palaslar toxuyublar. Sonra ona incə sənət qatmağa başlayıblar, naxışlar salmağa başlayıblar. Onunla da başlayıb bu xovsuz xalçalar, sonra xovlu xalçalar və o vaxtı bizim bildiyimiz bu damaya salma, çeşni eləmə yox idi. Onu beyinlərində təxmini, naxışı böyüdə-böyüdə, kiçildə-kiçildə onlar üçgünc, kvadrat naxışlar, elementlər, sonra onları biraz zənginləşdiriblər. Bunun o qədər qədimdir ki, tarixi və bu insanlar damalı kağızdan istifadə etmədən beyinlərində naxışları əzbər bilərək toxuyublar. Hansı naxışlardan Azərbaycan xalçalarını tanımaq olar? Məsəl üçün 5-10 hansı əsas naxış var ki və hansı formadadır? Baxan kimi, hətta peşəkar olmayan adamlar seçə bilərlər ki, bu bizim xalçalardır. O qədər çoxdur ki, bunları sözlə çatdırmaq olmaz, amma bizim xalçalarda o vaxtı xaça qədər olub. Və bizdə əsasən ən çox işlənilən, deyim ki, butadır, yox, çoxdur. Çoxdur, quş elementləri, dəvə elementləri, at elementləri çoxdur Azərbaycan xalçaları. Mütləqdir ki, rəssam özü də xalça toxuya bilsin. Məncə, yox. Əslində necədir? Əslində, rəssamlıq keçəndə xalça texnologiyasını öyrədirlər. Hər bir xalça rəssamı heç olmasa ömründə, kiçik bir ölçüdə də olsa toxumalıdır xalçanı ki, onun o texnologiyasını hiss eləyəndə, xalçaçının xalçaya necə baxdığını onun gözü ilə baxa bilir çəkdiyi eskizlərə ki, elə eləsin ki, toxucu çaşmasın. Siz özünüz kiçik də olsa xalça toxumusunuz? Bir ilə yaxın toxumuşam. Bəs bugün necə artıq yox? Artıq daha çox ehtiyac yoxdur. Hə, ona görə. Orada da bir maket var, baxa bilərik. Siz xalçaya ümumi texnologiya ilə bağlı qısa olaraq deyirsiniz. Hə, baxa bilərik. Buyurun. Bunda riya olaraq xalça toxumaq mümkündür, düzdür? Mümkündür, bəli. Əsas prinsiplərini də göstərəcəksiniz bizə. Adı nədir? Xana? Adı xanadır, xalça dəzgahıdır. Bəs xalq mahnısında Polad Bülbüloğlunun ifasında evləri var, xana-xana oxuyur. O nə deməkdir? Onun evləri var, otaq-otaq mənasını daşıyır. Otaq-otaq mənası daşıyır, bəli. Yəni çox otaqlı evlərdən söhbət gedir, nə qədim dövrdür. Çox otaqlı. Deyək ki, yarım metr, metr yarıma olan xalça, orta çətin naxışlarla hansı müddət ərzində toxuyursunuz onu? Yəni siz yəqin ki, yarım kvadrat nəzərdə tutursunuz. Olsun yarım kvadrat. Yarım kvadrat xalçaçının bir ayda ən çox toxuya bildiyi ölçüdür. Yəni bir ay vaxt bir aparır. Ayda ən çox toxuya bilərsə yarım kvadrat toxuyur. Düzdür, sürətli toxuyan ustalar olur ki, dedikləri ölçülər adamı hətta şok eləyir. Bu orta hesabla 8 saatlik iş gününü götürür gün ərzində? Təxminən. Yalnız bununla məşğul olur da adam, düzdür? Bəli, ona görə də bu çox əziyyətli işdir. Eyni zamanda da gəliri aşağı olur. Toxucunun əvvəllər gəliri çox yaxşı idi. Amma indi aşağıdır, çox aşağıdır gəlir. Aşağı da ona görə ki, alıcı yəqin ki. Yaxşı, bu müasir xalçalar əllə toxunursa, indi qədim olmasa da, amma əllə toxunduğu üçün əl işi ümumiyyətlə bütün dünyada ona yüksək dəyər verilir də. Bizdə Azərbaycanda hazırda belə deyil. Yaxşı ki, bizdə də yüksək olaydı. Əvvəl turistlər var idi, bu yaxşı idi, satış olurdu. İndi turistlər də azalıb, yerli insanlar da nəsə xarici mala yəqin üstünlük verir. Əl xalçaları o qədər çox. Nə demək istəyərdiniz bizim tamaşaçılara? Hədiyə seçərkən, evə nəsə alanda əl işlərinə, yəni ki, daha çox fikir versinlər. Kaşkəri olsun. Yerli bizim sənətçilərimizin məhsuluna dəyər versinlər. Nəsə evə alanda, hədiyə alanda hara müraciət eləsinlər? Abada yəqin ki, düzdürmə? Abada müraciət eləsinlər yəqin ki. Bundan da siz, əziz dostlar, həm də bizim sənətçilərimizi dəstəkləyirsiniz. Çünki abad ailə biznesinə asan dəstək deməkdir. Bu qədər. Sağ olun. Növbəti buraxılışda görüşmək ümidi ilə.